Kabağda Qarabağateli görsənir. Duman içində. Cəmaat da uyanıb artıq yavaş-yavaş. Bu bağlardır. Ermənilərdən yazı qalıb. Burada yoxsa. Burada yoxsa. Qismət olmadı. Bu gerek. Böyle bağlar burada çok azdı, nadirdi, bakılmış bağlar. Azerbaycanlılara məxsus olan bağlar hamısı dağıdılıb. Çok berbat vəziyyətdədir. Ermənilər çok Allahsızlık edib burada. Bizlə bağlı ne varsa her şeyi məhv ediblər. Üstümüzdə qardır. Qar düşür. İridir belə qarlardır. Uşaqlar işe gelir. Şəhərin demək olar ki, bütün istiliyi məsələləri həll olunub. Qazanxanalardır, patistansalardır, hamısı artıq dikilib, ən az əksəriyyəti dikilib. Qışa-qışa şəhər tam hazırdır. Baxın görün, bunlar neyini burada.